Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyiciləri. Bugün biz sizə Xırdalanda, Xırdalan dairəsinə yaxın 20 yanvar metrosuna 5 dəqiqəlik bir məsafədə qazlı küpçalı 17 mərtəbəli binanın 15-ci mərtəbəsində 3 otağa düzəlmə təmirli mənzil təqdim edirəm. Bura mənzilimizin giriş hissəsidir. Belə bir giriş hissəsi var, mənzildə bəzi əşyalar qalacaq, təmir şəxsi təmirdir. Bina tam ve şarjlı bir binadır. Qaz, su, işıq daimidir. 24 saat mühafizə xidməti ve yeraltı garajı mövcuddur. Burada mənzilimizin qonaq otağı, üzr istəyirəm, yataq otağı yerləşir. Belə bir yataq otağı var. Yataq otağında gördüyünüz taxt mənzildə qalacaq, çıxarılmayacaq. Bu mebel qalır, çıxarılmır. Komodlar qalır, çıxarılmır. Mənzildə bəzi əşyalar qalacaq. Belə bir yataq otağı var. Yataq otağını təqdim edim sizlərə. Belə bir yataq otağı var. 3 otağa düzəlmə bir mənzildir. Burada mənzilimizin qonaq otağı var. Qonaq otağında da gördüyünüz kimi divan qalır, çıxarılmır. Bu komod qalır, çıxarılmır. Televizor altığı twistdən çıxarılmır. Binanın sürətli liftləri var. İstilik sistemi kombidir. Sənət təbii ki küpçadır. Burada isə mənzilimizin mətbəxi yerləşir. Mətbəx mebeli təbii ki qalır, çıxarılmır. Mətbəxdən də balkona çıxış var. Burada balkondur, kombi sistemi çəkilib hazırdır. Mən sizə indi 3-cü yataq otağına təqdim eləyəcəm. Burada mənzilimizin digər yataq otağıdır. Bura uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Bu yataq otağında pəncərəsi, koridor açılır. Mənzilimizin qiyməti 73.500 satışa çıxıb, sənət küpçadır. Burada isə sanitar qovşaqdır. Burada bütün aksesuarlar quraşdırılıb hazırdır. Daha ətraflı məlumat üçün buyurub zəng eləyə bilərsiniz. Sizin satışa çıxmış əmlakınız varsa bizə müraciət eləyə bilərsiniz. Hər qiymətə mənzillər təklif eləyə bilərik. Bugünə bu qədər, sağ olun.